Həm çəkisi, həm də bişirilmə qaydaları ilə seçilən bu çörəyin digərlərindən fərqləndirən özünə məxsus cəhətləri var. Çörəyin bişirilməsindən danışan Nurayna xanım deyir ki, xəmir səhər tezdən yoğrulur, əvvəlcədən hazırlanmış təbii maya. El dili ilə desək, balatı ilə yoğrulmuş xəmir ən azı 2 saat üstü bağlanaraq acımaq üçün müəyyən istilikdə saxlanılır. Biz bu xəmiri yoğururuq, gündəliyən zaman bu xəmirdən biraz götürürük sabahki çörəyə. O bizə bunu acıtmasa da köməkli eləyir də. Bunun mədə həzminə çox gözəl köməyi var. Yəni, mədədə belə kilitləşmir deyək. İçində 15-20 gün qalır. Kürənin lazımi səviyyədə qızdığı yoxlandıqdan sonra hazır kündələr kürənin içinə qoyulur. Heç bir süni qatqısı olmayan bu çörəyi payız və qış aylarında bir ay, yaz yayda isə 15-20 gün saxlamaq olur. Bir ədədi 5-6 çörəyə əvəz edən muğanlı çörəyinin müştərisi də az deyil. Çörəyi almaq üçün 25 km uzaqlıqda yerləşən şəhər mərkəzindən, hətta qonşu rayonlardan da muğanlıya gəlirlər. Gün ərzində 25-30 çörəy bişirə bilən muğanlı sakinləri bu rəqəmin az olmasını çörəyin çəkisinin çoxluğu ilə əlaqələndirirlər. Artıq onlar çoxlu sayda çörək bişirmək üçün yeni soba da ixtira ediblər. Burada həm şirniyyat bişiririk. Həmi lavaş deyirik, belə bir çörəkdir. Yəni kürə çörəyi gedir də bu belə. Plus bu baravandır. Bax fikir verin. Belə fırlandıqca lavacı qoyursunuz, belə fırlayırsınız. Hamısı eyni qaydada qızarır çörək. Bir dəfə neçə dənə çörək bişirir? Bir dəfəyə 35 dənə. Muğanlı çörəyin qiyməti isə çəkisindən asılı olaraq 2-3 manat arasında dəyişir.